Salam əziz izləyicilər, Abşeron rayon Masazır qəsəbəsində belə nəqd və kreditlə yeni həyət evimiz satışa çıxdı. 2 sotdadır. Deməli 72 kvadratdır. Endirimdədir qiyməti, tam təmirli təhvil veriləcək. Təmirsiz də ala bilərsiniz, nəqd və kreditlə satılır. Deməli təmirsiz ilkin ödəniş 20 min, təmirli, tam təmirli. Deməli ilkin ödəniş 25 min manat. Tam qoşa daşla inşa olunubdur. Deməli 4-5 daş kürsülüdür. 3 otaq, mətbəx, studiyadır. İstəsəz 2 otaq da inşallah alıb yaşaya bilərsiniz. Masazda 569 sayılı marşrutun deməli 300-400 metr məsafəsində yerləşir. 6 nömrəli məktəbə 400 metr məsafəsi var. Hazırda təmir gedir, şkatur işi bitibdir. Tam qoşa daşdır, ara kəsmələri tək daşdır. Tam təmirli təhvil veriləcək. Notariusda müqavilənin tək şəxsiyyət vəsiqəsinə rayon Bakı qeydiyyatı fərqi yoxdur. Ümumi qiyməti təmirli 52 min manatdır. Təmirsiz isə inşallah 35 min manatdır. Nömrəmiz deməli WhatsApp zəng eyni nömrədir. 050 473 45 09. Başqa evlərimizdə mövcuddur. Nəqd və kreditlə təmirli və təmirsiz. Aylıq 500 manat ödəməklə ilkin ödəniş 25 min bu evə tam təmirli deməli sahiblənə bilərsiniz. Rəngləri kafelimə metlaq, aboy, daxili qapıların rəngləri, həyətin tam metr rənglərini, evin üz görünüşünün rənglərini özünüz seçə bilərsiniz. Hal-hazırda 3 otaq mətbəx studiya 25 min ödənişə təmirli Masazırda yoxdur. İzlədiyiniz üçün təşəkkürlər. Like edin, xahiş olunur abunə olun.